Xəbərin gözəlliyinə bax. İyulun 26-dan avqustun 5-nədək ixtisas seçimi başladı. Nə deməkdir? Yəni yeni video çəkmək lazımdır. İxtisas seçənlər izləsin bu videonu. Adamların 80-dən yuxarı ortalaması var. Bizdəkilərin ortalaması 70-i keçirmiş. 9 sinifdə də mən OMS-in qabağına keçirdim. Necəsə şuur altında qalmış ki, hə buranı yazmaq olar. Yəni, misal Bakı Mühəndislik Universiteti var, Xırdalandadır. Yanında heç nə yoxdur. Bildiyiniz zavod. YouTube-dakı videolarımıza, istər sosial şəbəkədəki profillərimə bir çox yazılar gəlir. Hər zaman suallar soruşursunuz ki, nəyi seçək, necə seçək. Demək, ixtisas seçmək istəyənlər xüsusilə, yəni əsas nəyə diqqət etsinlər, onu deyin. Birincisi, ballara aldanmayın. Sizin o gördüyünüz 500 ballıq keçid balı istəyir orada, dəm 400 neçəlik, 600. Bunlar hamısı sadəcə rəqəm. Yəni, bu sonuncu keçən insanın balıdır. Bu necə formalaşır? Bir yer 30, bir masa düşünək, 30 nəfərlik bir masadır. Bu masada kimin balı çoxdursa otura bilir. Ən sonuncu kim oturursa o masa 30 dolana qədər. O 30-cun balı keçid balı. Siz elə bir, belə deyək də, bahalı masada otura bilərsiniz, hansı ki o masada, amma 30 nəfər yoxdur. 25-26 nəfər var və sonuncun balı ardasa 200-300-dür. Bu o demək deyil ki, o masa ucuz masadır. Yəni, ixtisas da bunu kimi düşünün. O ixtisas aşağı ixtisas deyil, o ucuz ixtisas deyil. Sadəcə keçid balı sonuncunun topladığı balı əsasən formalaşır. Yəni, 29 nəfər 600 baldan gəlsin, biri 500-dən düşsün ora, təbii ki, 501 yığan gəlib onun sonu keçəcək. Sadəcə 501 yığan seçməyib də onu. Ona görə də o yer o şəkildə formalaşıb və qalıb elə. Keçən də belə olmuşdu, hansı ki, komputer elmləri ixtisası balı düşmüşdü. İlk mərhələsində düşdü, ikinci mərhələsində o boş qalan yerlərin seçimi və s. gəlir o bal yenə də artır və görürsən ki, hə, fərq edəmir. Ona görə bal çox da yəni düzgün metrik deyil. Siz nəyə baxmalısınız? Siz statika cədvəllər var da bir interval var. Orada nə yazılır? 600 baldan yuxarı, yəni 200 nəfər, 500-dən 600 balası 1000 nəfər. Siz bunları etalon götürün özünüzə. Məsəl üçün mənim balım 550-dir. Mən 400 bal intervalını heç vaxt etalon götürməyəcəm. Çünki mən onları keçmişəm. Mən seçdiyim ixtisasda onları o seçim mərhələsindən, yəni kənarlaşdıra bilirəm də. O masa kimi düşünək, yəni masa misalı. Sənin balın 550-dir, sən 400-dir, yəni hamısını o masadan qaldıra bilirsən, kənarlaşdıra bilirsən. Ona görə o ixtisası seçəndə əsas siz özünüz nə bilirsiniz, nə istəyirsiniz, sizə nə lazımdır, ona uyğun seçin. Adamlar deyir, vaxtım çatmır mən, vaxt istəyirəm. Yəni ged rahat bir yerdə oxu. Adam var xaricə gedirsən. Ged elə bir yerdə oxu ki, ortalaman qalsın. Bir üstə həmin o universitetin sənə qatqısı olsun ki, xaricə gedə biləsən. Məsələn, İqtisad Universiteti seçmək olar. Çünki o qlobal universitetlər sırasında yaxşı yerlər. Bakı Dövlətdir, ADNSU-dur, yəni ANSU. Bunlar demək olar ki, başa-baş iki eyni universitetdir, yəni sadəcə adları fərqli. Qocaman universitetlər. Bunları seçmək də olar, seçməmək də olar, ən məsləhətçisi. Seçməyin, gedin başqa bir texnik universiteti yazın. Yəni, o belə daha komfortlu və daha çox şey qatar sizə. Dostum, pis demirəm, hep. Bundan sonra, misal üçün, qaldığınız ərazi dönəmidir. Yəni, Bakı Mühəndislik Universiteti var, hansı ki, Xırdalandadır. Yanında heç nə yoxdur, bildiyiniz zavod. Görə biləcəyin tək mənzərə orada bir olimpiya kompleksidir. Bir də ki, tırlardır, kamazlardır. Yəni, görə biləcəyin tək şey budur. Oraya yazan bir insan nə qazana bilər? 2-3 saat Xırdalan yolunda trassa qalmaq qazana bilər. İki, universitetimizin ərazisi qəşəkdir, voleybol oynayırıq. Oynaya bildiyin tək şey voleyboldur, ona görə voleybol oynayırsan da bu qədər böyük bir ərazidə hər tərəf sənindir. Tamam, təhsil də öz yerində ixtisasla seçmək olar, çox da pis deməyə, amma yəni, mənim kimi birisi üçün yol problemdir. Mən Xırdalanda oxuya bilməzdim, yəni, o yolu gedib gələ bilməzdim. Ona görə çətin də olsa 28-də olan ADNSU-nu yazaram, Neft Akademiyası. Və yaxud da elmlərdə olan Bakı Dövləti yazaram, texnikini yazaram. Da, baxın, görürsünüz, ixtisasdan başqa da çox əlavə burada parametrlər var. Da, bu parametrlərin hamısını ümumiləşdirib, bir növ siz Venn diagramının tam mərkəzindəki yeri seçməlisiniz. Bu qızıl məsləhətdə əliyyəsində. Yəni, mənim dostlarım vardı, haradasan ki, şəhərə düşək, gələnmirəm, uzaqdayam. Yəni, bu sizin üçün problem deyilsə, tamam, yaz. Yaxşı, sakit bir yerdə oxumaq olar. Yox, bu səndə problemdirsə, bunu yazma, başqa bir şey yaz. Bunun başqa nə problemi var? Şəhərdə sənin kursun var,
bir də universitetdəsən. Gəl getin çətinləşir. Mən universitetdə oxuya-oxuya yəni çox yerə işə getmişəm. Elə bu universitetdə kamera ilə gedib sonra universitetdən çıxıb mən çəkilişə getmişəm. Dostlarımla görüşməyə getmişəm. Mənim həyat tərzimin bu şəkildə olmağından universitetim təhsil mütənasib düşəndə mən gərək birindən vaz keçim. Amma ikisini də istəmişəm və bu ortaq yolu oradır. Yəni demək olar ki, sən niyə azyalımsan sualında mən həmişə deyirəm. 28-də çıxanda universiteti görürəm. 28 mənim xoşladığım ərazidir. Elə 9 sinifdə də mən universitetin qabağından keçirdim. Ne desə, şuur altında qalmış ki, hə, buranı yazmaq olar. Yəni, misal üçün, o özü artıq şuur altı mənim qərarıma təsir eləmişdi. Halbuki, İqtisad Universitetinin Nizami Korpusu yeni açılmışdı. Onu yazmaq mənə daha sərfəli idi əslində. Lakin, balım yuxarıda, heyf olmasın kimi kaprizlər gətirdi mənə, ora çıxartdı. İndi təbii ki, bunun ora çıxarmasının nəticəsində də mən bugün sizlərə bu YouTube-da videolar çəkirəm. Bəlkə də başqa bir yerdə oxusaydım hal-hazırda. Ağ köynəyini geyinib, qaskon taxıb, işinə maaşlı bir personal olmuşdu. Gördüyünüz kimi, yəni, ərazini də nəzərə alın, sizin geniş yaşınızı da nəzərə alın, universitetin sizə qatqısını da nəzərə alın və bal kaprizi. Buna düşməyin, qətiyyən yəni buna getməyin ki, mənim 600 balım var, mütləq mən gedib 600 qrama qram işlətməliyəm də, yəni 600-ə nə düşürsə onu yazmalıyam. Elə bir şey yoxdur. Yəni 600 ballıq ixtisas 300 neçəyə düşmüşdü bizim universitetdə. Və bunun da səbəbi həmin ixtisası olan maraqdan asılı idi. Yəni maraq yox idi. Kim nə yazsın o ixtisası? Deyirlər, daha başqasını yazaram. Yəni, mən oxuduğum ixtisası oxumaq çətindir. Tətbiq riyaziyyat kafedrasıdır və eyni universitetdə sadəcə başqa bir ixtisası oxumaq, yəni həmin fakültənin daxilində. Adamların 80-dən yuxarı ortalaması var, bizdəkilərin ortalaması 70-i keçir. Yəni, nə oldu, eyni universitetdə, eyni fakültənin daxilində sən eyni müəllimlər demək olar ki, sən dərs deyil, cüzi fərqlər var. Amma sənin ortalaman belə olur, onun ortalaması belə olur. Və eyni cür qavrama qabiliyyəti olan, eyni cür ballarla həmin universitetə daxil olan, yeri gələndə səndən aşağı bal yığıb, o ixtisasa qəbul olan tələbələr səndən çox ortalama toplayır. Yəni, bunu fikirləşəndə haradasa bir xəta olduğunu görürsən, tamam, səndə də xəta ola bilər, amma ki, məndən də yaxşı oxuyan qrup yoldaşlarım belə, yəni özlərini öldürsələr, 80 neçədən yuxarı ortalaması yoxdur. Deməli, problem, daha başqa problem var. Problem tək oxumaqda deyil. Onları nəzərə alın. Bu ixtisas yarışları var, biri deyir, bu noxsam necə olar, o noxsam necə olar. Fərqi yox, dostum, yəni araşdır. Sənə hansı xoş gəlir, onu yaz. Şərt deyil, komputer mühəndisi, bitirib də komputer mühəndisi olasan. Və yaxud da şərt deyil, sən nefti bitirib neftçi olasan, nefti oxuya-oxuya komputer kurslarına gedib, yetərincə bilik əldə edib işləyənlər var. Hə, nə kimi çətinliyi var? Bu diplom deyilən sənəd yəni bir sənəddir, bir təsdiqdir. 4 ilinə etmişsən sualının cavabıdır, ortaya çıxardım qoyanda, hə, bu adam ən azından bu təhsili alıb, bu ixtisası bitirib, IELTS-i 7-dir, demək olar ki, bu ingilis dil bilir. Yanlış bir təfəkkürdür, adam danışa bilmir. Danışanda IELTS heç 5 alamaz. Diplom da onun kimi, yəni sadəcə təsdiq edir ki, yəni nəsə var da. Demək, bu adam 4 il universitetə gedib gəlib, nəsə oxuyub və oxuduğu proqramda ən azından məlumatda olub ki, belə bir şey var, komputer var, komputer elmləri var, mühəndisliyi var. Bu onu təsdiq edir. Başqa nə demək olar? Başqa el belə. Düzdür, bizim kimi ölkələrdə buna xüsusilə diqqət ayırırlar ki, hanı sənin diplomun, hanı sənin oxuduğun kursun sertifikatı və s. və s. Ona görə bunlar bizim kimi toplumlarda önəmlidir. Yəni, tək fərqi budur. Yəni, o ixtisası oxuyub, ad olaraq oxuyub, belə reallıq olaraq başqa işlər görən insanlar da var, hansı ki, başqa bir ixtisasda olub, o ixtisasa uyğun həyat tərzi qurub kurslara gedib onu davam etdirənlər də var. Başqa ixtisas seçimi edərkən də indi nə qədər balları önəmsəməsək belə, onda bir düzlüşü var, hansı ki, baldan düzəndə. 400 bal yığmışsan deyək ki, statika cədvəlinə baxırsan 405 intervalında rəqabət bu il aşağıdır, yoxsa yox. O necə olur? Hər iki cədvəlin PDF-i internetdə axtarsanız taparsınız və yaxud da gedib əldə etməlisiniz. Keçən il bu intervalda 1000 tələbə var idi, bu il bu intervalda 800 tələbə var. Deməli, bu balların o intervalda düşəcəyini göstərir. Yox, say çoxdursa, deməli, burada rəqabət çoxdur, ona görə ballar arta bilər. Yəni, fərq bundadır. Əsas ciddi fərq bundadır. O yeni ixtisasları dəyərləndirin, xoşunuza gəlsə. Onun tədris proqramına baxın, görün onlar nə keçir. O tədris proqramını hər universitet düz bölüşməlidir əslində, bəlkə də bölüşür, biz tapanmırıq. Araşdırın, həmin universitetlərin sosial şəbəkələrdə səhifələri olur, hansı ki,
onlara yazıb oradan tələbələr axtarın şəhərlərdə və s. bir-iki nəfərlə söhbət edin. Görün, sizin xəyallarda qurduğunuz gözlənti ilə oradakılar üstə düşürmür. Yəni, bunlar vacib faktorlardır. Yəni, belə ixtisaslar da düzün, özünüzdən yuxarı ballar, öz balınıza uyğun, bir də öz balınızdan aşağı. Universitetlərə görə düzün, ən yaxşı seçimi olar. Bir ixtisas, yəni spesifik bir ixtisas istəyirsinizsə, o ixtisası düzün. Ya elə bir ixtisas şey yoxdursa, istək yoxdursa. Məsələn, adam Bakı dövlətə düşmək istəyir, onda hamısını Bakı dövlət yaz, yaz, yaz. Sonra belə qaranti yerlər yaz. Yəqin ki, düşəcəksən. O ixtisas seçiminə yüksək xüsusilə yüksək bal yığıb da ixtisas seçiminə əlavə ödənişlər etmək, qorxmaq ki, kəsilərəm və s. Mən elə şey olmaz. Yəni, düzgün yazsanız, 15 ixtisasdan birinə mütləq düşməlisiniz də. Çünki yığdığınız ballar ona əsasən formalaşır ki, belə bir ixtisasa düşməyəndə digərindən başlayır, keçsə baxdarma, o da düşməyəndə digəri, digəri. Yəni, mən sizə onu görərəm ki, yəni, çəkinməyin, qorxmayın, həyatda da yəni, davam edir. 4 il, düzdür ki, misal gətirdim ki, elə bil, daimi bir yerdə olacağın birini seçirsən, amma qərarları sən vermirsən. Bu ixtisas da onun kimi bir şeydir, açıq. Yəni, sən seçim verirsən, seçim etməlisən, özünü seçməlisən. Amma bunu kimsə üstə atmayın, o xoşlamadığım bir şeydir, kimsə ixtisas seçir. Misal üçün, filan müəllim dedi, mən bir istəyirdim, o bir dənə onun yerində yaşayır. O şey qəti getməyin də. Kəsilməyə gedin, amma ona getməyin. Çünki seçimi özüm verəndə onun bir ləzzəti var. Yəni, pis belə seçsən, bu mən seçmişəm də. Yəni, deməli, bunun acısına da, şirinlə də mən qatlanmalıyam. O bir məsuliyyət hissidir. Sən onun başqasını satanda bu davam edir, silsilə-silsilə. Universitetdə oxuduğum vaxtda deyəsən ki, sən necədir, müəllim belə eləmişdi, mən də çalışmamışdım, yəni başqa şeylər olanda. Mən əslində bunu istəmirdim, o kimsə seçdi. Bəhanədir, hamısı bəhanədir. Bildiyiniz yəni, bunların hamısını yığın, atın, geçin. O fikir olmamalıdır. Özün seç, düşəcəksən. Onsuz da düşməlisən. Yəni, sən bu qədər bal yığmışsan müəyyən qədər, sən düşməmə ehtimalın o vaxt olar ki, ya çox az yığmışsan, ya düzgün şeyləri seçməmişsən, düzgün o yerləri seçməmişsən, hansı ixtisasları seçməmişsən. 15 də 15 seçim olur da, yəni 15 seçim, sən 15-də bir düzgün qərar verməməyin və yaxud da ki, 15-də bir ora qaranti yeri atmamağın əsas sənin günahındır. Sən götür hamısını 600 ballıq ixtisaslar yaz, sonra da gəl kəsir, deyən ki, hə, olmadı. Yəni, bunu özün etdin, nəhəsi realist olmaq lazımdır da bəzi şeylər. Bu fikri sevmirəm, hansı ki deyirlər, yaxşı oxuyan uşaq idi, gəldi son gün 400 ball yığıb. Yaxşı oxuyan uşağın 400 ball yığması, onun 400-lük bir uşaq olması demək deyil. Çünki bu adam bura qədər əziyyətlər çəkib, tamam indi pis yaxşı bir təhsil sistemimiz var, əzbərçi imtihanlarımız olsa belə. Amma bu demək deyil ki, o uşaq 400-lük bir uşaqdır. Yəni bu fikir düzgün bir fikirdir. Çünki bu adam həmin vaxtı stresli ola bilər, həmin vaxtı bu adam başına iş gələ bilər, həmin vaxtı fikirli ola bilər, yazdığı yerdə A yazacaqdır, B oxuyub, B-yə uyğun C cavab ala bilər. Yəni, burada hər şey ola bilər. Həqiqətən elə olması demək deyil. Burada fərqli parametrlər var. Hansı zaman şəraitində, hansı vəziyyətdə o balı toplayıb ki, o elə olur. Bəhanə kimi işlədənlər də var. Paniki səhv oldu, elektronik səhv oldu. Bunlar hamısı ola bilər. İnsan başına hər şeyə gələ bilər. Özünüzü onunla limitləməyin. Bu qeydimi də universitetdən sonraki mərhələyə ataq. Məsələn, hərə bir bal yığıb qəbulda bir ixtisası girdiniz, patoka 70 nəfərsiz. Həyat burada yeni bir səhifə açır. Yəni, bu açsanız yeni səhifədir, hamı sıfırdır. O vəziyyətdə hamı sıfırdır. Uzaq başı bir sual verərlər ki, yüksək balların olma ehtimalı ola biləcək ixtisaslarda olur, hansı ki 500-dən yuxarısısa deyərlər, yəni burada bir 600 diyorlar da soruşurlar ki, əlaçı təqaüdü alır məsələn, 600 baldan yuxarı olanlar bir semestr yaxşı bir təqaüdü alır da. Onu soruşa bilərlər, o belə mənasıdır. Yəni, bizim özümüz də belə görmüşük ki, təcrübədə 600 bal yığan daha sonra necəsə olur, dərsi qavraya bilmir və yaxud da özü nəsə oxumur. Gəlir sənlə neyini ortalamaya düşür və yaxud daha da aşağı düşür. Bu, saxta bal sistemi, yəni saxta demək deyil, mövcud sistem tam da o sistem deyil də, bu tam dəqiq bir ölçü deyil, bu metriklərdə xəta ola bilər. O, sıfır səhifədir, yeni, hamı fresh, sıfırdan başlayır, hamı sıfırdan gedir, davam edir. Yəni, kim yaxşı oxuyur, ona uyğun ballar toplayır, kim oxumur, ona uyğun, kim də ki, nəbzini tutur, ortalama bir balları var, elə davam edir. Yəni, 4 il ortalama ballarla davam etmişəm, narazı da deyiləm. Narazı olduğum tək şey, narazı deməkdə, yəni, daha yaxşı ola biləcək tək şey olardı ki, vaxtını daha da yaxşı dəyərləndirə bilərdim, onu dəyərləndirməmişəm. Tək bunu deyə bilərdim.
Hələlik bu videoda bu qədər. Yəni məsləhətlərim bu olar. Başqa indi yadıma gəlmir, yadıma gəldikcə bölüşərəm sizlərlə. Axıma gəlsə qeyd edərəm onlarda. Sizə sualınız varsa şərhlərdə yazın, ən yaxşı şərhlərdə danışaq, müzakirə edək. İxtisas seçiminə belə birə-bir dəstək lazımdırsa və yaxud da ki, necəsə olub o mexanik elektroniki səhvlər olsun, yəni başqa bir şey olsun. Motivasiyadan düşmüsünüzsə, maraqlı həyat hekayələri işləmək istəyirsinizsə, sosial şəbəkələrdən yazın, real. Yəni, çox hekayə var, yaxşı var. O qədər şey var ki, yüksək bal yığıb sonra oxumayan var, az yığıb çox oxuyan var, ortalama gedən var, haqsızlıqlar, yəni hər şey olacaq. Yəni, universitet mühidinə şey kimi baxmıyım da, gedim nəsə oxuyum, elm adam olun, bitirən kimi işə girməyə şey yoxdur. Yəni, o boş söhbət. Sadəcə çalışın, 4 il qəşək vaxtı, 4 il isə yal bir vaxtı, hansı ki rayondan şəhərə gəlmək istəyənlər var, sonra ailəsindən uzaqlaşır kimisi, başqa bir mühitdə, yəni təhliyə yaşayır kimisini, məsuliyyəti artır, kimisi işləməyə məcbur olur, fərqli mühitdə, hər üzrdə adam görəcəksiniz, yəni 4 ili yaxşı dəyərləndirin, çalışın, yəni, münasibətlərdən uzaq durun sadəcə, fikrinizi yayındırmayın, yəni əsas ilk növbədə cibinizə fokuslanın, pula, işə, bunlara fokuslanmaq lazımdır. Burada qazanılan dostluqlar özü də fərqli olur. Yaxşı qismət olsa uzun ömürlü olur. Daha doğrusu olur. Yəni, dost sözünü burada daha yaxşı anlaya bilərsiniz. Hansı ki, sinif yoldaşı daha doğma gəlir. Misal üçün, öz sinif yoldaşından daha çox vaxt keçirsən. Amma bir baxsan ki, üçünüz, dördünüz kurslanmıysan ki, qrup yoldaşından yəni, həqiqətən dostsansa, dostdan daha artıqlıdır. Yəni, o adam da elə bir dostluğum var ki, adamla yəni, çox fərqlidir, yəni, bu adam artıq qardaşın kimi olub demək olar ki, eyni şeyləri, siz eyni yerlərə gedirsiniz, eyni zarafatı yəni, qaş gözünlə ona başa salırsan və mühitdən həzz alabilirsən, belə şeylər də olur. Psixologiyadır deyərdim əslində o universitetdə, yəni fərqli-fərqli bir patokda haradasa 60-70 nəfər olsa, universitetin həyatında fərqli-fərqli tiplər olsa, yəni, təsəvvürlə birinci kursundan, dördüncü kursundan, nə qədər əlaqə taparsınız da, yəni, elə bir əlaqə, elə bir dostluqlar qura bilərsiniz ki, başqa-başqa işlərdə sizə çox böyük kömək olar. Amma sizin belə şeylərindən yararlanın, təcrübədir hər şey. Heç vaxtda nə çəksin, belə çox təəssüflənməyin. Əlinizdədirsə, təəssüflənin, yəni özünüzə məsuliyyət istəyin, yəni sənin əlindədir, niyə eləmədin, ged elə. Elə bilmirsənsiniz də başqa bir şeylərə fokuslan. Həyatın sonu deyil, həyatın nəbzini tutmaq alınır, əyləncəsini çalışın, çıxalım. Xoşuma gəlmir açıq o 7-24 oxuyan tiplər, yəni 7-24 oxuyan necə düz onlar da lazımdır, onlar da onlardır. Amma ki, bunun marağı da var, bu marağını tutanmayandan sonra, bir robot kimi olandan sonra çox şey ləzzətini itirir. Əsən robot deyilsən, sən robot bir həyat sürməli də deyilsən, insan olduğunu unutmadan davam etməlidir. Yəni, insan olduğunu xatırlayıb, o şəkildə davranmalıdır insan. Özünə çox yüklənmədən və s. Belə, çalışın dostluqlar, əlaqələr, baxın, bunlara fokuslanın. Öyrənməyi öyrənin, o da daha yaxşı bir şeydir, öyrənməyi öyrənmək. Baxacaqsınız ki, hər şey asandır. Yəni, siz gözlərindən xəyallardakı qədər o çətin deyil. Gözünüzdə böyütməyin, heç sağ olun, salamat qalın. Digər videolarda görüşərik. Belə.